Salam, əlaqtınız xeyir, gözəl ötürü izləyicilər. Mən Maksud Mahmudov, həmişəki kimi yenə bəzi məsələlərə toxunmaq istəyirəm. Dünənləri, səfərəmləmsə, ayın 11-i Azərbaycanın prezidenti İlham Əliyev və xanımı Mehriban Əliyeva bir saylı şəhər klinik xəstəxanasında oldular. Onlar ikinci Qarabağ döyüşlərində yaralanan qardaşlarımıza, qazilərimize baş çəkdilər. Doğrudan da adama rəstələdi ki, oturdular bir xeyrat söhbət edirlər, sağ olsun. Mən də bəzi şeyə toxunmaq istəyirəm. Bu günləri ayın 12-si mən Azərbaycan telekanalizasiyalarında bir şeyin şahidi oldum və tez onu internetdən götürdülər. Deməli, İmişlidən ikinci Qarabağ döyüşlərinə gedən bir qardaşımız Müslüm Rəhimli. Deməli, bu hal-hazırda döyüş bölgəsindədir. Bunun 2 yaşında oğlu, 2 yaşında oğlu gəlir Medical Plaza'ya. Bağırsaq keçməməyindən bağlı. Balinsiya gəlib bunu yoxlayanda 3 gün bundan qaba 400 manat pul alırlar ki, depozit kimi də. Sonra bunu gəlib 1800 manat əməliyyat edirlər. Bunlar da qadir ki, yoxumuzdur, biraz aşağı edin. Atası döyüş bölgəsindədir. Cavab gəlib, döyüş bölgəsinin klinikaya aidiyyəti yoxdur. Və bu uşağı, bu körpə balanı, həmin bizim qardaşımızın bugünkü gün canlı bizlərə görə, Qarabağ görə döyüşlərə qoyan qardaşımızın balası, 2 yaşında balası. Əməliyyat ondan sonra bu günləri ayın 12-si evə buraxmaq istəyir. Gəlib bunun ailəsi gələr 1800 manat. Deyir, bu necə 1800 manat? Yoxdur da, atası döyüş bölgəsindədir, yoxdur. Oranın deməli Aytan Rizayev menceri, fahişə. Həmin o Müslüm Rəhiminin ailəsini 5 saat kirov saxlayırsınız oradakı. Gedin, pulu gətirin. Bunun qardaşı, həmin Müslümin rəhminin kiçik qardaşı imişirən, düşüb qapı-qapı pul yığıb, gətirir 1800 pul verir, uşağı sonra bıraxırsınız. Ay gözü ilə görən fahişə, Aytan Rizayev, həmin Medical Plaza'nın menceri, taxsır səndə də öyle. Və qaydı oranın rəhbəri, adını yalan deyərəm, qardaşının intervüsü var, girin axtarın, tapın, YouTube-da görəcəksiniz bunu. Qaydı deyir ki, bizə görə gelməyib ki, ay bilin, nə söz edeyim, amma bazılar qurası. Ay şərəfsizlər, ay beqeyrətlər. Bəlkə siz erməninin belindən gələnlərsiniz, amma həmin Müslüm Rəhimlilər Azərbaycanın iqid oğlanlarıdır. Həmin Medical Plaza'nın üzümü tuturam rəhbərinə qəhbənin balası Rafət Əliyevə. Necə yanı deyirsən ki, üzr istəyirəm əzizləyicilər, necə yanı deyirsən ki, bizə görə gedməyib ki, özünə görə gedib də. Mən bunları yalan deyirəmsə, girin o sujəti bir dənə tapın. Burada üzümü tuturam Səhiyyə Naziri, Oğraş, Alkaş, Oktay Şəliyev. Bir gün qaba səni o posta təyin eləmiş Azərbaycanın prezidenti durur deyir ki, girin hərbislərin yanında ki, biz bütün qayğılarımızı yerinə yetirəcəyik. Ay Oktay Şəliyev, ay Peter Konçinli. Bu necə ola bilər ki, bugünkü gün cəhbə bölgəsində həmin qardaş postlardan yanır. Adı burada Müslüm Rəhimli, onun balasını Medical Plaza əməliyyat eləyir. Ailəsini və 2 yaşında uşağını girov saxlayırsınız ki, yox pulu gətirin. Bizə görə gedməyib ki. A, siz nə faşə millətsiniz? Mən bundan üzrü tuturam İlham Əliyevə. Mən dəfələrlə demişəm. Sağ ol, 7 yeri aldım. Sağ ol da aldım. Türk qardaşları, kömək olun Türk qardaşlarının sayəsində sağ ol aldın bizim 28 il əsarətdə olan torpaqlarımızın 7-sini götürdün. Qalanlarını da inşallah götürəcəksən. Sülh məqamlarının sayəsində, Türk sülh məqamlarının sayəsində götürəcəksən inşallah. Ay yaxşı bu Azərbaycanda olan Oktay Şirəliyev kimi səhiyyəni pis günə qoyan götvərənləri, o erməniləri, Ramiz Mehdiyevləri, Eldar Mahmudovları, Zakir Karalovları, Ramin Yusufovları, bunları bu ermənilərə Hasan Bəzi yığışdıracaqsan, hə İlham Əliyev? Danışanda dediyicə elə ki, maksularını qatma. O, xüsusunda müharibəni ütdü, cüsüldü. İnşallah, qurban olum Allaha daha şəhid verməyəcək. Abə bu obraşlar, birinci Qarabağ döyüşlərinin qazilərinə, şəhidlərinin ailəsi nə hörmət qoydular ki, hələ müharibədir də, hələ müharibədir. Hərdən bir oradan, buradan bir güllələr atmasalarda, yanıblar postlarda. Bu Müslüm Rəhimli imişlidən Qarabağ bölgəsinə çağırışa gedən qardaşımızın əskərin 2 yaşında balasını necə görəb saxlayırlar? Hə, Oktay Şirəliyev. Onda bu İlham Əliyev niyə gedirdi ora?
Gedib yani bizim saldıqları yandıkken mən buradayam da arxamızdayam. Abi bir qeyrətdən yığışdırın belə şeyləri də. Ay o uğraşda belə şeyləri yığışdırın. İstər birinci Qarabağ müharibəsində, istər ikinci Qarabağ müharibəsində şəhidlərinə, qazilərinə, onların ailələrinə, döyüşənlərin ailələrinə, heç olmazsa bir qohumları eləyin də. Müharibə 3 gündə qurtarıb, bugün Medical Plaza sənin dalında hansı məmurlar yanıb? Ay oğraş, onların babaları heç biri Qarabağda olmadı bu ikinci Qarabağ döyüşlərində. Ay Medical Plaza'nın rəhbəri Rafət Əliyev, ay bir qeyrət, bu söz mənim də öyle, mənə görə Qarabağa gedməyib ki, həmin Müslüm Rəhəminin qardaşı açıq aydın deyir, girin YouTube-larda baxın, bunu niyə mən şişirtməməliyəm, bunu niyə qabartmamalıyam? Bu da yani təxribat yönümlüdür. Mən buradan üzümü tuturam Azərbaycanın prezidenti İlham Əliyevə. Mən buradan üzümü tuturam birinci vitse prezidenti Mehriban Əliyevə. Xahiş edirəm, tələb edirəm. Bizim ikinci Qarabağ döyüşündə vuruşan, istəyir ki, Allah qəni qədər rəhmət olsun, şəhid ailələri, istəyir qazilərimiz və istəyir vuruşanlarımız, birinci Qarabağda olanlara, onların da qabağında baş əyirəm döyüşlərində şəhid ailələrinə, yaralılara və vuruşanlara hörmət qoymadınız. İndiklərə belə hörmət eləməyin. Onların sayəsində biz 27 baş aşağı gəzməmizi yuxarı qaldırdıq. Belə Medical Plaza kimi fahişəxanalara son qoyulmalıdır. Oqtay Şəli, səndən əl çəkən də öyrənim. Sağ olun əzizləyicilər.